Mövləm Məmməd İsmailoğloğlu Şəliyev general-mayor ali hərbi rütbəsindən, 3-cü dərəcəli Vətənə xidmətə görə ordenindən, Vətən uğrunda və hərbi xidmətlərə görə medallarından məhrum edilib. Prezident İlhaməliyev bununla bağlı sərəncam imzalayıb. Prezident Azərbaycan Respublikası Konstitusiyasının 109-cu maddəsinin 32-ci bəndini rəhbər tutaraq Mövləm Məmməd İsmailoğloğlu Şəliyevin, sahib Yunus oğlu Ələkbərovun və Yasin Seyfulluoğlu Məmmədovun ağır və xüsusi ilə ağır cinayətlər törətdiklərininə görə məhkum olunmaları barədə Məhkəmə hökmünün qanuni qüvvəyə minməsini və Bakı hərbi məhkəməsinin təqdimatlarını əsas götürərək qərar verib. Sərəncamə əsasən aşağıdakı şəxslər Vətən uğrunda medalından məhrum ediliblər: Sahib Yunus oğlu Ələkbərov və Yasin Seyfullu oğlu Məmmədov. Bu sərəncam imzalandığı gündən qüvvəyə minir.